Mən Azərbaycanlıyam. Salam hörmətli tamaşaçılar, Startın sonu efirdədir. Bir neçə gün bundan əvvəl Hakim Yeni Azərbaycan Partiyasının fövqəladə əhəmiyyət daşıyan qurultayı günün mövzusuna çevrildi. Partiya daxili bir sıra tanınmışların idarə heyətindən kənarlaşdırılması, partiya idarə etməsinə yeni simaların gətirilməsi müzakirələrə səbəb oldu. Bəs bu qurultayın keçirilməsinə nə qədər zərurət vardı? Qurultay sonraki devirdə biz hansı yeniliklərin şahidi olacağıq? Bu suallara cavab almaq üçün isə studiyaya Yeni Azərbaycan Partiyası Nəzarət Təftiş Komissiyasının üzvü Millət Vəkili Cavanşir Paşazadəni dəvət etmişik. Cavanşir, mən xoş gəlibsiniz. Çox sağ olun, Etibar müəllim. Minnətdaram dəvətə görə sizə və RBK kollektivinə təşəkkürümü bildirirəm. Cavanşir müəllim, Yeni Azərbaycan Partiyasının qurultayının keçirilməsi barədə uzun müddət idi ki, şayələr, söhbətlər gəzirdi. Ancaq heç kəsin belə deyək, gözlənilmədiyi bir məqamda baş verdi. Belə fövqəladə keçirilməyə tələm-tələsik deyək, keçirilməsinə səbəb nə oldu? Yəni zərurət hardan yarandı? Mən deməzdim tələm-tələsik oldu. Çünki bizim Ali Başkomandan cənab prezident bizi hələ bundan 2 il qabaq böyük islahatlara başlamışdı. O islahatların nəticələrini biz gördük. Dəyişikliklər oldu. Çoxlu nazirlər dəyişildi. Demək olar ki, nazirlik tam gəncləşib. O nazirlikdən ki, o keçmişdə, düzdür, onların da böyük fəaliyyətləri olub. Dövlətimizin iqtisadiyyatının qaldırılmasında, onlarda deməli, hərbi sənayedə, başqa-başqa sənayedə nailiyyətləri olub. Təbii ki, yaş, ömür, həyat öz deməli, sözünü deyir. Cənab Prezident məsləhət bildi ki, bunları dəyişdirsin. Bununla yanaşı Yeni Azərbaycan Partiyası da bu məsələdə deməli, öz deməli, həllini tapmalı idi. Orada da struktur dəyişiklikləri olmalı idi, yeniləşməli idi. Baxmayaraq ki, Yeni Azərbaycan Partiyası özü yaranma tarixi 28 ildir. Ancaq onun yaratmasında və onun yaranmasında bildiyimiz kimi bu Ulu Öndər Heydər Əliyev tərəfindən yaradılıb. O dönəmdə 91-lər var idi, 91-lərin onların üzvləri var idi və orada təmsil olunan deməli, insanlar yaşca müəyyən qədər axsaqqallaşıblar və müdrikləşiblər. O, ola bilsin ki, fəallıqları o qədər də yaşla uyğun o fəallıqlar deyil. Ya da ki, bugünkü dövrə, yəni bizim qabaqda bildiyimiz kimi torpaqlarımız işğaldan azad olunub, bu torpaqların azad olunmasında böyük arzularımızı həyata keçib, bunun həyata keçirilməsində və baxmayaraq ki, bizim bugün müharibə qutarıb qələbə qazanmışıq. Bu müharibə qutarıb bizim informasiya müharibəmiz qutarmıyor. Bizim xarici ölkələrdən bizə olan deməli informasiyon və bizə təhdidlər, bizə deməli bizə qarşı Azərbaycan dövlətinə qarşı və onun dövlətçiliyinə qarşı qaldırılan məsələlərə cavab vermək üçün təbii ki, yeniliklər lazım idi. Yeni Azərbaycan Partiyası da heç vaxt bundan qırağa qala bilməzdi. Təbii ki, bunun aparıcı bir partiya olduğu üçün bu irəlidə olmalıdır. Ona yanaşı bəzi partiyaların öz iradəsi ilə bizim Yeni Azərbaycan Partiyasına öz deməli birləşməsi və həmrəy olması, onların həm müharibə dövründə öz iradələrini bildirmək və birləşmək və yeşdilliyi ilə müharibə dövründə Yeni Azərbaycan Partiyanın ideyalarını dəstəkləməyi bizim uğurlarımıza nail oldu. Bu da təqdirə layiqdir təbii ki. Mən elə bilirəm ki, bundan sonra da bizim partiyalarımızın içində digər partiyalarda müəyyən qədər buna deməli önəm verərlər. Doğrudan da görürlər ki, Yeni Azərbaycan Partiyası dövlətin aparıcı partiyasıdır. Bu öz siyasətində, öz apardığı işində həm iqtisadiyyatda, həm sənayedə, həm bizim deməli arzu elədiyimiz
30 ildən yuxarı mən deyərdim ki, getdi bu müharibə və qırğınlar, ildə o qədər verdiyimiz şəhidlər bugün azad etdiyimiz torpaqların deməli işğaldan azad olunub düşmənin əlindən biz onların daha da səmərəli, daha da effektli, daha da yaxşı qanunlar qəbul etmək və o qanunların təbii ki, Yeni Azərbaycan Partiyası irəlidə olmalıdır. Buna biz inşallah bundan nail olacaq. Savaşım mən bir çox nazirliklər siz də dediniz, orada da gəncləşmə siyasəti aparıldı. Bundan əvvəl bir il əvvəl parlament deməli özü yığışdı və bəyanat verdi ki, cənab prezidentin yürütdüyü islahatlarla ayaqlaşa bilmədiyi üçün öz-özünü buraxdı və yeni parlament seçildi. Ancaq siz də şahidisiniz ki, çox geniş şəkildə bəzən yazırlar ki, gələn təyin olunan gənc kadrların köhnələrdən bir elə çox bəzilərinin fərqi olmur. O cümlədən parlament, yeni parlamentdə belə inqilabi dəyişikliklər hiss olunmadı. Sizcə Yeni Azərbaycan Partiyasında olan bu dəyişiklik, gəncləşmə siyasəti öz effektini verəcəkmi, yoxsa... Etibar mənim, qıraqdan baxanda parlamentdə başqa effekti, içəridən parlamentdə baxanda başqa effekti. Məsələn, mənim sizə bunu deməyim biraz artıq olardı. Məsələn, siz məndən bunu gözəl bilirsiniz. Çünki çox gözəl və deməli fəal deputatlardan olmuşsunuz. Düzdür, təbii ki, bizim deməli cənab prezidentin və Milli Məclisin verdiyi qərar ki, o ki, dəyişdirmə, özünü buraxma məsələsi. Cənab prezidentin bu 44 gün müharibə dövründə çıxışlarından birində yox, bir ikincisində dedi ki, mən bilirəm hansı məsələni hasan eləyərəm. Mən bilirəm kim harda olacaq. Mən bilirəm haçan hansı məsələ olacaq. O məsələlərdən biri də həm deməli konstitusiya ilə uyğun olaraq prezident seçkisinin biraz qabağa atması, həm də ki parlament seçkinin biraz qabağa atması bu özü özlüyündə göstərirdi ki, cənab prezident hər şeyi bilirdi. Dünyada gedən prosesləri bilirdi. O proseslərə uyğun deməli Azərbaycanın həyatını qurmaq istəyirdi. Cavaşım, bir il əvvəl müxtəlif variantlar söylənildi ki, bəli, niyə erkən prezident seçkisi, niyə erkən parlament. Ancaq müharibə variantı heç kəsin ağlına gəlmirdi. Bu yeganə idi ki, cənab prezidentin ağlına gəlirdi və cənab prezident bu yük cənab prezidentin çinlərində idi. Bugünkü gündə onun çinlərində də. Bu qələbə də biz onun qələbəsidir. Biz onunla fəxr edirik. Və o müharibəyə uyğun olaraq şəraitlər deməli dövlət cəmiyyət üçün yaratdı. Bundan bizim bir il qabaq gənclərimizin yığışması və torpaqlarının azad olunmasında deməli təşəbbüs qaldırılması. Məsələn, təsəvvür edin, biz orada təkcə gənclərimizi görmədik, oğlanlarımızı görmədik demək istəyirəm yəni. Qızlarımız da buna qatılmışdı, bunu tələb edirdi. Və bugün bizim verdiyimiz şəhidlərin, gənc yoldaşları, onların deməli cəsədlərin öz çinində qoyub dəfinə aparmaq, bu Azərbaycan gəncinin, Azərbaycan xanımının qürurudur. Mən özüm şahidəm ki, bir dəfə də efirdən mən bunu demişəm ki, məsələn, Lənkəranda bir kətdə bir şəhidi dəfnində xanım gəldi, çox gənc bir xanım idi, gəldi, dedi ki, mən oğlumun üzün görmək istəyirəm. Və biz şərait yaratdıq, açdı. Çox belə qadın dizin qoydu, oğlunun üzündən öpdü, dedi, şəhidliyim mübarək olsun. Bu da Azərbaycan xanımı. Bu da Azərbaycan xanımın gücü. Biz indiyə qədər biz bunu görə bilməmişik. Əfsuslar olsun ki. Ona görə mən sizin sualınıza gəlmək istəyirəm ki, təbii ki, qıraqdan qalıb müəyyən qədər efirlərdə, bəzi şeylərdə, bəzi statlarda gətirən və saytlarda yazılan məsələlərə Milli Məclisdə bu formada qiymət vermək düzgün deyil. Milli Məclis ali orqandır. Milli Məclis dövlətin, qanunların qəbul edən bir orqandır. Milli Məclis küçədə yol atan deyil, Milli Məclis ev alıb ev verən deyil, Milli Məclis xalqla deməli dövlətin arasında olan vəsadatçıdır və onun sözünü onu dövlətə çatdıran, dövlətin sözünü ona çatdırandır. Təbii ki, bunların bayaq dediniz ki, gəncləşmə ilə bağlı haradasa 33% nə qədər biz 33% yarım demək olar ki, bizim dəyişikliklər oldu. O dəyişikliklərində siz bilirsiniz ki, onun 95%-i, 96% gənclər oldu.
bizim parlamentdə 90-cı illi təvəllüdlü gənc var. Yəni bunu araşdıranda, buna baxanda biraz təbii ki, indi onlar oturub o gənclərdən müəyyən qədər soruşsunlar. Bəzi gənclər düzdür, bu xəstəliklə bağlı, hələ ki bu fəaliyyətlər o qədər də deyil, biz görüşə bilmirik seçicilərlə. O seçicilərin müəyyən arzuları var, bizim də arzularımız var ki, seçicilərlə görüşək, bəzi onların problemlərinin həllinə onlara dəstək olay. Biz hamımız yaddan çıxartmamalıyıq ki, cənab prezidentin deməli parlamentdə axırıncı çıxışı heç də elə belə çıxış deyildi. O parlamentdə parlamentarların onların məsuliyyətin və onların gələcəkdə gördüyü işlərin hələ onda müharibə yox idi. Demək olar ki, o çıxışında elə müharibə olacaq kimi müraciət elədi. Deməli, parlament simasında bütün Azərbaycan xalqına müraciət elədi. Və məmurlara yerlərində oturması və xalqa xidmət eləməsinin göstərişini verdi. Parlamentə çəkinməməyi və hər bir şeydə deməli onların simasını açmaq təklifi verdi. Buna görə mən elə bilirəm ki, parlamentdə bugün həm gəncləşmə, həm fəallıq gördüyünüz kimi, həm qəbulundan qanunlar, həm bundan sonra da qəbul edəcəyimiz qanunlar bizim torpaqlarımızın azad olunmasında deməli xalqımıza, dövlətimizə xeyirli, uğurlu olacaq inşallah. Mən elə bilirəm. Cahangir bəy, bizim verilişimiz Novruz bayramı ərəfəsi efirə gedir. Ona istəyirəm biraz da bayram ovqatlı bir söhbət eləyək. 30 ilə yaxın idi ki, biz hər il bu Novruz bayramı ərəfəsində deyirdik ki, arzu eləyək ki, gələn il bu vaxtı bayramı Şuşada, Qarabağda qeyd eləyək. Ancaq onu da etiraf eləyək ki, illər sonrası bu arzu da bir şablon vəziyyətinə almışdı. Artıq bəzi halları ironiya kimi də deyirlər bunu, belə dırnaq arası. Amma zaman elə gətirdi ki, yəni bir il əvvəl biz belə ağlımıza gəlməzdi ki, həqiqətən də bir ildən sonra Qarabağımız azad olacaq. Yəni bu il xalqımız özəl bir Novruz qarşılayır. Sizin əhval-ruhiyyənizədir. Təbii ki, bu ilki kimi biz müstəqilliyin dövrümüzdə heç bir Novruz bayramı keçirtməmiş. Baxmayaraq ki, pandemiya xəstəliyi ilə bağlı biz müraciətlər eləyirik vətəndaşlarımıza. Biz qəlbən, ruhən deməli bu bayramı doğrudan da Qarabağda keçirtməyimizin neçə ildir arzumuz bu illəri keçirdə bilməsək də bunu 5 aydan sonra, 6 aydan başqa bayramları keçirdik. Gələn il inşallah bu ki düşmənlərin orada deməli yaratdığı şəraitlərə, o minələrin bastırılması, obrusu bu şəraitləri imkan vermir ki, biz bunu orada keçirdik. Ancaq biz bunu bilirik ki, biz qələbə çalmışıq. Nəslimiz də gəncə biz o torpaqları əldən verən deyilik. Qarabağ bizim torpaqdardır, Qarabağ bizimdir. Ona görə mən sizin deməli efirdən istifadə edib, mən Azərbaycan xalqını bu bayramla, Novruz bayramla təbrik edirəm, uğurlar arzu edirəm. Təbii ki, bu bayram bizim tarixi bayramımızdır. O tarixi bayramımıza baxmayaraq ki, Sovet dövründə bunu keçirməyə çox da imkan vermirdilər və 8 martı demək olar ki, bu bayram üçün bir rəqib kimi salmışdılar. 8 martı belə keçirdilər ki, deməli 20 mart, yəni bayram günlərinin keçirilməsin. Sonrakı dönəmdə Ulu Öndər Heydər Əliyevin dövlət rəhbərliyi ilə dövrdə bunu bayram kimi, Azərbaycan xalqının bayramı kimi biz bunu həm tətillər keçirdirik, həm istirahat günləri keçirdirik. Ona görə bu bayramı biz keçirdirik. Mən elə arzu eləyərdim ki, bizim xalqımıza uğurlu inşallah, xeyirli olsun. Mən efirizdən bir daha təşəkkürümü bildirirəm və cənab prezidenti Mehriban xanımı bayramına, Azərbaycan xalqını bu bayramdan təbrik edirəm. Çox sağ olun, minnətdarım. Cavaşıma bəx qeyd elədim. 30 ildən bəri bir xülya kimi, arzu kimi deyirdik bunu, ümitsiz şəkildə, amma artıq əminik ki, bu il çatdıra bilmədik təbii ki, amma gələn il inşallah bu vaxtları Şuşada tonqal üstündə tullana biləcəyik, yumurta döyüşdürəcəyik, səmək gəzdirib bir-birimizi təbrik eləyəcəyik. Mən sizin də bayramınızı təbrik edirəm. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Sizinlə də sağollaşıq, hörmətli tamaşaçılar. Gələn şənbə görüşənə dək salamat qalan, bayramınız da mübarək olsun.